İçinde ne var? Babu nerede babullar? Bu İran turşusudu biz. Alça turşusu. Turşudu. Alça turşusu. Pomidor. Biber. Evet, biber. Öz yağında pişirirsiniz yoksa yağ da? Azmaz yağ veririz. Evet, lazım olur. Eyvallah diye eyvallah. Valla. Geçek bir şey. Video çekerimiz diyetadadır. Haloğlu diyetadadır. Bu da dahtı da. Gide kebaplarımızın dadına. Dana bastırma. Dana bastırma. Keçen defa Şekir'e yedim ben dana bastırması. Eyla dadı var indi. Görün farkları diyorsun. Kaynar ola. Ehtiyatlı olun biraz kaynar ola. Ona biz vurmuşuz çay otu, kivi. Kivi. Petruşka. Kivi niye vurdunuz ki yumuşak olsun? Kime yumuşak olsun? Köhnetiydi ben. Yok kim köhnet türünden olur. Kivi köhnet. Yok şu bizde. Yumuşak olsun diye. Bu da balık ha? Hala. Yavaş yavaş qonaqlar gəlir, gələn kimdə ilk olaraq pul yazdırırlar, mənbiləni düzdür. Qəşək çamadan da, ha, bərəkətli olsun. Sağ olun. Allah. Nəyə olursunuz ki bəyinizin? Bəyin əmsiyəm. Bəyin əmsisiniz, baxın görüm kimdən alın. Deməli, 10 nəfər gəlib pul yazdırıb. Ən çoxu yazdırıb 100 dollar kirvə, 100 manat. 100 manat da yazdırıb. Zübahir müəllim, bir də Giniyaz müəllim. Bir dənə də yazılara 11-ci adam. Allah bərəkət versin. İndi tam zamanı, soruşarsınız nəyin zamanı? Çay içmək zamanı. Qəşək bizim Azər çaydan bir çay dəmləyəcəyik. Həm özümüz içəcəyik, həm də gələn məclisə gələn insanlar içəcək, qonaqlar içəcək. Hə, gətirdim sizə. Çay işinə siz baxırsınız. Siz? Çay. Qəşək bir dənə bu çaydan dəmləyək, içək. Məkanda çay, ürəyimiz yananda çay, dağısan, ağısan çay, çay, çay. Süleyman. Ha nədir? Süleyman bəy tutulub. Hə? Süleyman bəy. Mən də deyirəm məni çağırırlar bula. Hələ mən səhərdən əstağfurullah. Ala. Ala mübarək eləsin. Ola mübarək. Hadi mədəm. Yeməkdən qabaq çay çay çay. Dirsin yeməkdən qabaq çay çay çay. Qışın qarlı çağında. Yayda güldə bağında gəzirlər sorağında çay çay çay. Mən istəyirəm ki siz Azərçay, doğma çay, ləzgicə deyin. Hə. Azərçay, İjipçi çay. İjipçi? O, İjipçi çay. Düz dedim. İjipçi. İjipçi çay. İjipçi çay. Azərçay, İjipçi çay. Yəni Azərçay doğma çay. Azərçay, İjipçi çay. Aynen bu ne ağacı da çıxdığın? Bak bu sen ağa çıxdığın ağac bəhli ağacıdır. Bəhli ağacı nədir? Bəhli. Bəhli görməmişsiniz. Bəhli. Biz gilas deyirik. Bəhli hansı dildədir? Bak bəhli bizim azı. Bu öz dilimizdədir. Ləzgi dilində. Ləzgi lo. Ləzgi cəlar gilas buz var. Çinə bəhli buz. Albalı. Albalı da deyirlər. Bəhli də deyirlər.
sizlərə xoş gəlmişsiniz deyirəm. Dost kimi sizi musiqili meydana dəvət edirəm. Şair deyir, gözüm özü gözməyəndə dözür dost. Dostluq adlı bir ocaqda közdür dost. Hecalara bölünməyən sözdür dost. Bölünsəydi dost deməzdik biz buna. Böyük hörmətlə, mən sizinizə işlək eləyən bütün dostları salamlayıram. Leyla, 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 sabrı kemuni Leyla. Leyla, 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 şirin zabuni Leyla. Siyah çeşmü çeran o mehlabuni Leyla. Siyah çeşmü çeran o mehlabuni Leyla. Bizim çok hürmetli video operatörlerimiz, kameramanlarımız, bu değerli meclisi valla Xəzər TV'nin o güzel kanalında ışıklandıracaklar. Ben Leyla Hanım'a hoş gelmişsen deyirəm, bütün meclis əhalisindən hoş gelmişsen deyirəm, kardeşimiz var olsun deyirəm. Ənənə boğçası tamaşaçıları deməli Zərgəran 2 kəndində belə bir adət var ki, bəy gəlini gətirəndən sonra gözə görünmür. Ta axşama yaxın, saat 6-da 7-də bəy tərifinə, bəy gizlədirlər əmsi gildə, hər hansı bir qohumu gildə və zurna, balaban, nağara, qızlar, xonçalar gəlirlər bəyi buradan belə bəhbəhlə götürüb aparırlar bəy tərifinə. Öz aramızda ha, bəyin şəninə heç vaxt belə təriflər yağdırılmamışdı. Ha, bu gecə yağdırılacaq o təriflər. Zərgərli iki kəndində belə bir adət var ki, bəy içəridə otaqda hazırlanır, qəşək-qəşək və qapını bağlayırlar. Bəy içəridən çıxartmaq üçün, məclisə qoymaq üçün gələk onlar şirinlik verməlidir ki, biz onları buraxaq. Təxmini bəyin qiyməti yoxdur, nə deyək ki? Verərlər, verərlər. Verərlər, verərlər. Qiymət axtarsız, bəyin qiyməti yoxdur, ya da heç kimin qiyməti yoxdur. Mənə yoxu, bu qardaşlara ver, mənə versən. Sizə verməlidir, sizə verməlidir xanım. Mənə verməlidir, mən hə yaxşı ver. Səhərdən bu sözü deyən sizsiniz, niyə görə kiməsə verməlidir? Ver, 10 manata bəyi buraxırıq, gəl. Allah xoşbaxt eləsin. Gün o gün sürüm. Ama zurna tutulur. Zurna deyişir tutulur. Niye yemeği lazımdır? Bir şirin, bir nəvəl oladı açılacaq. Ne de görürüm, yiyeyim qala. Ben nəvəli qafdan çıxmam. Çok az oldu, değil mi? Açılmaz. Den görürüm, qoy görürüm. Ben yoklayayım, Yallı gedən. Thank you.
üzülmesin az yazımıza Bey kardeşim, gelin bazım. Feyduva meskenidir bu sinem. İcazesiz ne danışım ne dinem. Arzularım sizi Mekke, Medine'm. Allah sizi tanahında sallasın. Kızıl güreği kaşta kaşta dararım. Ben güzeyim, semsin basınma kardeşlerim. Cülmayim, toy mübareği olsun. Zerriyarlara bahşim, feyboy verim şan olsun. Var olsun. Beyimizin sevzi olsun. Zemiyen enesi. Baksın bile bey boyuna. Gülüm şad olsun. Var olsun. Olur ana güzel de şey bana. Bir ayı bozulsun. Adama. Bağçasının tamaşaçıları, bu verilişimiz, bu verilişimiz de burada bitti. Ben sizden ayrılıram. Növbəti şanlıqlarda görüşmək ümidi ilə. Ələlik!